Əziz izləyicilər, dünyada və Azərbaycanda baş verən ən son məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olub video haqqında fikirlərinizi bildirməyi unutmayın. Qarabağda hələ də Rus sülh məramlılarının məsuliyyət zonasında güya fəaliyyət göstərdikləri haqda rəy yaradan separatçılar keçmiş, qondarma, defakto və deyülü mövcud olmayan qırdə Rus dilini rəsmi dil elan ediblər. Kanal Azərbaycan xəbər verir ki, bu barədə erməni mediası Sputnik Armeniya məlumat yayıb separatçıların qondarma deputatları güya bu barədə qərar verib. Qeyd edək ki, Qarabağın Rus sülh məramlılarının nəzarəti altında olan hissəsində erməni separatçıların destruktiv fəaliyyəti ciddi qıcıq doğurmaqdadır. Ermənistanda belə Ruscanı qadağan edən Rus kanallarının ölkədə yayımını dayandıran bir cəhətdə Rus dilli məktəbin fəaliyyətinə imkan verməyən Ermənistan hakimiyyəti Azərbaycanın hazırda Rus sülh məramlılarının nəzarəti altında olan hissəsində Rusiyaya jest etmək yolunu seçərək mümkün bütün vasitələrlə Kremlin dəstəyini almağa və separatçı fəaliyyətini davam etdirməyə çalışır. Onu da qeyd edək ki, Prezident İlham Əliyev bu barədə açıqlama vermişdi və ermənilərin bu hərəkətinin heç bir mənası olmadığını və bunun beynəlxalq səviyyədə qəbul edilməz olduğunu söylemişti.